Geçen reportajı ise efirden önce izleyende öz hislerime hakim olabilmirdim. Sujeti sona kadar izlemeye əsəbim belə deyə imkan vermirdi. Ama olduqca maraqlıdır ve odur ki size de təqdim etmək istəyirəm əziz tamaşaçılar. Demek ki arxa fonda gördüğünüz bu balaca uşaq əlinə nə keçirsə daşdan yumuşaq yox ha. Hətta daşdan bərk məmulatları da olduqca asanlıqla qəbul edir qida kimi. Ve ailesi de buna necə deyirlər, neyinki göz yumur, hatta karşısına həmin məmulatları koyur. Mikrofonu yemezler, neneye bak. Otur buraya, mikrofonu yemezler. Məmmədovlar ailəsinin son 5 yıl olan 3 yaşlı Nadim 2 ildiki hərəkətləriyle herkesi təcrübləndirir. Balaca qəhrəmanımız yanmış kibrit çöplərini, tabaşiri ve kağız parçasını yeyir. Onu da yiyeyim. Valideynləri deyir ki, Nadim bu qeyri-adi qıdaları qəbul etmədikdə agresivləşir ve ona göre de bədəninin tələb etdiyi ne varsa vermək məcburiyyətində qalırlar. Kərpiç yalıyırdı, daş yalıyırdı. Mən de daha qırmızı kərpiçləri yuyub əlini verirdim məcburi ki, yavaş-yavaş oyla məşğul olsun ki, bu torpaq yumaqdan, qum yumaqdan əl çəksin. Az yaşlı evin divarlarını yiyerek o hala salıb divara baxdıqda təcrüblənməyə bilmirsən. Çekiliş apardığımız vaxtda bu qeyri-adi uşaq divardan qopardığı sement parçalarını ləzzətlə yiyirdi. İndi tədricən azaldı, indi kömürə keçibdi. Onu yiyir, tabaşır yiyir. Balaca Nadimin nənəsi deyir ki, ilk öncə nəvəsinin hərəkətləri onlarda qorxu yaradıb. Həkimə müraciətdən sonra məlum olub ki, uşağın qanında dəmir çatışmır və o dəmiri əvəz edəcək fərqli dad axtarır. Hər şey normaldir. Təkcə qanında dəmir çatışmamazlığı qeyd olundu. Uşaqlarda çox rast gəlinməyən bu xüsusiyyət əslində xəstəlik deyil. Analar hamiləlik dövründə vitamin D-ni qəbul etməlidirlər. Uşaq doğulduqdan sonra isə uşağa 3 həftəliyində vitamin D verilməlidir. Həkimlərin sözlərinə görə kalsiy vitamin D və dəmir çatışmazlığı olduğu halda uşaqlarda bu hallar baş verə bilir. Kalsiy preparatları, vitaminlər təyin etmək lazımdır uşaqlar. Dəmir preparatları təyin etmək lazımdır. Əgər sizin də uşağınızda belə qeyri-adi hallar varsa, mütləq həkimə müraciət edin. Həkim məsləhəti nəticəsində uşağınızda olan çatışmazlıqları aradan qaldıra bilərsiniz. Həm də tibbdə göstərilir ki, 3 yaşdan sonra az yaşlılarda bu növ çatışmazlıqlar tədricən keçib gedir. İlkin Piranov, Pərvin İsmailova, Space Qaxt.